Onun meydanda tək qoymağa sən ixtiyarın yoxdur. Ona baxmağa məcbursan. Məncə Akif sənə maşın alıb, sonra özü götürüb onu, Nazim əmini o vurub. Ki sonra sənə boynu batsın onu. Ona de ki, Akifin oğlu gəlmişdi, öz biləcək. İkinci dəfə bura gəlməyə məcbur olmayım. Biz rəqibi, düşmən yox. O sənə ilə gəlir, biz rəqibi. Mən Əmir Aslanovlarla qanlı düşmənəm. Baş sponsor Baku Electronics təqdim edir. Ata Ocağı, 21 fevral, saat 21.55-də, Xəzərdə. Möhkəm ol əskər, sevdiyin qızı başqasına verirlər. Hadi səsifi çıxartma, indi səni qaçırdacaq. Bəs sizdə kişi var? Ağzını da açıq mimi! Sən ona sözlərə mənim əmin qızlarına demirsən. Ala, mən keysirindən anadan olan adamım, ala! Mən bu dünyaya gələndə birinci bıçaq dönmüşəm, sonra anamı. Aytanı qaçırdıblar, Aytanı qaçırdıblar. Ayte! Allah qarabla. Kimisiniz onunla kimi təntəraqla. Özümüzə günahlayırıq, qız qaçırdıblar. Hala deysən dey, bir de o Bentley'ə deymə. Şükür, şükür, sən şükür. Az getdi, yetim gesinə deydi. Aytanı qaçırdmışıq. Haradadır? Lıtık, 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 lıtık. Kız kaçırtma 3. 20 dekabrdan. Kino teatrlarda. Davay getti ye. Ay sağ ol, Ali siz.